Hər kəsə salam dostlarım. Bu videoda biz Amerika birjası, qızıl, gümüş və kriptonun yüksəlişi barəsində danışacağıq. Bildiyimiz kimi keçən videomuzda biz qızıl haqqında danışdıq və istəyirəm ilk öncə qızıl haqqında danışaq. Çünki qızılı bu son günlərdə çox məşhurlaşıbdı. Hər kəs fikirləşir ki, qızıl alsaydı yaxşı qazanclar əldə edə bilərdi. Qızıl almaq üçün yaxşı bir vaxtdırmı? Mən belə deyərdim ki, qızıl almaq üçün o qədər yaxşı vaxt deyildi. Çünki biz keçən videomuzda analiz etdik. Keçən videoda təxminən 4956 aralığında ticarət olunurdu. İndi isə 5300-ə kimi qalxdı və sonra oradan biraz eniş edib. Belə deyərdim, mən yenə də əvvəlki videomda dediyim kimi təmkinli olmaq lazımdır. Burada yüksək məbləğlərlə almaq olmaz, çünki çox risklidir. Biz gördüyümüz kimi burada RSI güc endeksi yenidən 86 səviyyəsinə çatmışdır. Buradan yenidən düşüşlər ola bilər. Ona görə qızılda çalışın təmkinli olun. Qızılın əsas alıcılarından biri Çindir. Gələn ay Çində yeni il tətili olacaq. Bu tətil təxminən 7 gün olur, amma 7 gün olsa da 2 həftəlik çəkir. Bu təxminən 17 fevraldan 23 fevrala kimi olur. Ona görə daha təmkinli olmaq lazımdır. Gümüşdə də yenə alış tövsiyə etmirəm. Məsəl üçün qızıl və gümüş üçün analitiklərin hədəfləri var. Bəziləri 5500, bəziləri 6000 il sonu hədəfləri verir. Gümüş üçün isə 150 dollar hədəf verənlər var, 130 dollar hədəf verənlər var. Gümüşdə də yenə deyərdim, təmkinli olun, çünki baxırıq burada güc endeksi alış gücü ən pik həddədir, yəni 86-dır. Burada isə 81 göstərilir və yenə buradan düşüşlər ola bilər. Gördüyünüz kimi qrafikdə biz gümüşün çox sərt yüksəldiyini görürük. Ona görə çalışın təmkinli olun. Buradan böyük məbləğlərlə alış etmək mən heç vaxt tövsiyə etmərəm. Çünki burada belə bir şey var, FOMO qorxusu var. İnsanların gümüş yüksəldi, mən qaçırdım. Düzdür, bu FOMO daha da yüksəldə bilər gümüşü, amma yenə də təmkinli olmaq lazımdır. Çünki belə bir yüksəlişlərdən sonra sərt geri çəkilmələr baş verə bilər. İndi isə keçək ABŞ birjasına. ABŞ birjasında biz belə deyək, vəziyyət qənaət bəxşdir, yəni yüksəlişə davam edir. Amma yenə də təmkinli olmaq məsləhətlidir. Çünki ABŞ-İran gərginliyi birjalara yüksək səviyyədə təsir edə bilər. Yanvar ayının 30-u ABŞ hökumətinin bağlanmaq təhlükəsi var. ABŞ hökuməti bağlanarsa müəyyən müddətlik geri çəkilmələr ola bilər. Bu səviyyələrdə təmkinli olun. Çünki bizim əsas burada direncimiz psixoloji hədd 7000 bariyeridir. Əgər 7000 bariyerini keçib üzərində bir neçə gün qala bilsə, yenidən 7100, 7200 və 7300 hədəflərinə doğru yüksələ bilər. Çalışın öz risklərinizi analiz edin. Gələcəkdə belə bir fikirlərim də var ki, yeni başlayan insanlar üçün öz təcrübələrimdən məsləhətlər verə bilərəm ki, birjalarda investisiya edərkən necə etmək lazımdır ki, daha az itirib, daha normal şəkildə qazanclar əldə edə bilək.